Singapur, həm şəhər, həm paytaxt, həm də dövlətdir. Ölkənin adının Malay dilindən tərcüməsi Şirlər şəhəri deməkdir. Ölkə əsasən bir böyük adada yerləşir, lakin onun tərkibinə 63 kiçik ada daxildir. Onların da bir çoxu kimsəsiz adalardır. Əhalinin yarıdan çoxu etnik çinlilərdir. Əhalisi 4,5 milyon olan Singapurun 78%-ni çinlilər, 14%-ni malaziyalılar, 7%-ni isə hindlilər və avropalılar təşkil edir. Singapur dünyada əhalinin sıxlığına görə ikinci yeri tutur. Ölkədə milli dil Malaziya dili hesab edilir, lakin Singapurda 4 rəsmi dil mövcuddur. Bunlar İngiliz, Çin, Tamilya və Malaziya dilləridir. Singapurda əhalinin illik ortalama gəliri 34 min dollar təşkil edir. Ölkədə 100 mindən çox milyoner var, hətta şəhərdə xüsusi milyonerlər məhəlləsi də var. Singapur dünyanın ən yüksək inkişaf etmiş ölkələrindən biridir. Burada maaşlar çox yüksək olsa da şəhər çox bahalıdır. Singapur bacarıqlı idarə etmə sayəsində qısa müddət ərzində balıqçılıq kəndindən gələcəyin metropoluna çevrilib. Ölkədə zibil qutusunun yanına atılan siqaret kötüyündən tutmuş küçədə yemək yeyənə qədər hər şeyə görə cərmələr var. Cərmələrin məbləği isə çox böyükdür. 4,5 milyon olmasına baxmayaraq, hər il Singapur havalimanından 35 milyondan çox insan keçir. Eyni zamanda minə qədər müxtəlif gəmi Singapur limanlarında qala bilər ki, bu da onu dünyanın ən böyük limanlarından birinə çevirir. Ölkə ərazisinin 99%-dən çoxu Singapur limanıdır. Ölüm hökmlərinin sayına görə Singapur dünyada ilk yerlərdən birini tutur. Burada adətən narkotik satıcıları bu cəzaya məhkum edilir. Yerli qanunlara əsasən ağır cinayətlər üçün hələ də cismani cəzalar nəzərdə tutulur. Bununla belə Singapurda soyğunçuluq və ya uğurluq kimi cinayət təhlükəsi praktiki olaraq yoxdur. Ölkədə qətil, quldurluq, uğurluq, təcavüz və vandalizm cinayətlərə görə həbs cəzasından əlavə cinayətkarları qamış çubuğu ilə döyərək cismani cəzalar tətbiq olunmasına hələ də icazə verilir. Bundan sabahı Singapurda uşaqlar üçün də ev cəzaları istifadə olunur. Mağazalarda bu məqsəd üçün balaca yüngülləşdirilmiş qamış çubuqlar satılır. Singapurda fahişəlik leqallaşdırılıb. Rəsmi məlumata görə küçələrdə 10 minə yaxın qız çalışır. Məhkəmə sisteminin və qanunvericiliyin sayəsində Singapur dünyanın ən təhlükəsiz və qanunlara riayət olunan ölkəsi sayılır. Bu ölkədə cinayətlərin səviyyəsi isə dünyanın ən aşağı göstəricisidir. Şəhərin hər bir məhəlləsində həm səhər, həm də gecə rahat gəzmək olur. Singapur küçələrində demək olar ki, polislər olmur, lakin hər yerdə asayişə nəzarət edən həm gizli, həm də aşkar kameralar var. Singapurun təbii sərvətləri yoxdur. Bu ölkə hətta təmiz suyu Malaziyadan idxal edir. Singapur, Cənubi Koreya, Tayvan və Hong Kong ilə eyni Şərqi Asiyanın şirləri qrupuna daxildir. Bu ölkələr 30 il ərzində inkişaf edən ölkələrin sırasından ayrılaraq inkişaf etmiş ölkələr arasına qatılmaqla nəhəng iqtisadi sıçrayış əldə ediblər. İqtisad məsələlərinə görə Singapur, London, New York və Hong Kongdan sonra dünyada 4-cü aparıcı maliyyə mərkəzi sayılır. Burada inflyasiyanın səviyyəsi 2-3% təşkil edir. İzlədiyiniz üçün təşəkkür edirəm. Kanala abunə olub dəstək də ola bilərsiniz.